Pandemiya başlayan gündən bəri artıq bir çox qabaqcıl ölkələr virus əleyhinə vaksin hazırlığına başladı. Hazırda bir neçə vaksin var ki, onlar klinik sınaqları keçiblər və kütləvi istifadə üçün yararlı hesab olunurlar. Bu vaksinlərdən biri də Çinin hazırladığı CoronaVac vaksinidir. Qardaş ölkə Türkiyədə də bu vaksinin 3-cü faza təhlükəsizlik sınaqları aparılıb. Tam yekunlaşmamış nəticələrdə isə 91,25% effektivlik əldə olunub. Xatırladaq ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən bir vaksinin minimum 50% effektiv olması yeterli sayılır. Bu vaksin özü inaktivleştirilmiş vaksindir, öldürülmüş vaksindir. Yani bunun tərkibində heç bir canlı agent yoxdur. Belə deyək ki, təhlükəsizlik nöqteyi nəzərində maksimum təhlükəsizliyə malikdir. Və çox kiçik, çox az, minimal əlavə effektləri olur. Yəni təsəvvür edin ki, əgər 100 nəfər vaksinasiya olunursa, peyvənd olunursa, o 100 nəfərin 91-i, 92-si artıq xəstəlikdən qorunma, belə deyək, vəziyyəti almış olur, xəstəlikdən qoruna bilir, bax böyle. Ona görə də, deməli, mən bildiyimə görə Türkiyədə fevral ayının sonuna qədər həmin 50 milyon doza Türkiyəyə gətiriləcəkdir və Türkiyədə onun artıq kütləvi istifadəsinə isə bu yaxınlardan start veriləcəkdir. Türkiyə Elmi Komitəsindən bu vaksinin mənfi təsirləri ilə bağlı məlumat verilərək bildirilib ki, cəmi 2,5% könüllüdə yüngül baş ağrısı və 2,5% könüllüdə yüngül yorğunluq hiss olunub. Bu isə vaksinin kifayət qədər təhlükəsiz olduğunu göstərir. Vaksinasiya prosesində ən mühüm məsələ ondan ibarətdir ki, infrastruktur, səhiyyə infrastrukturunun hazır olması və müvafiq metodların işlənməsi, onlara vərdişin yaranması. İstər Türkiyədə, istərsə də Azərbaycanda vaksinasiya prosesində daha çox zəiflədilmiş mikroorqanizm olan vaksinlərdən istifadə olunmuşdur tarix boyunca. Həm də tarixi olaraq bu metod bir qədər rahat və rahat tətbiq olunan metod olduğuna görə Türkiyə istiqamətdə bunu seçmişdir və bilirsiniz ki, cənab prezidentin qeyd etdiyi kimi yeni ildən ortalarından başlayaraq artıq Azərbaycanda da bu istiqamətdə adımlar atılır və hal-hazırda infrastruktur problemləri həll olunur. Bilirsiniz, peyvəndlərin daşınmasında soyuq zəncir mexanizminin tətbiqi çox önəmlidir. Bir də müvafiq strukturların hazır olması. Bu baxımdan bizim də bu istiqamətdə atacağımız adımlar önəmlidir və yoluxmaların qarşısının almasında ən mühüm faktorlardan biridir. Qeyd edək ki, dekabrın 5-dən hazır olan 3 milyon doza vaksinin bu həftənin sonundan etibarən artıq Türkiyəyə gətirilməsinə icazə verilib.